Su həyatdır, su aydınlıqdır deyirlər. Ancaq bəzən də su böyük problemə çevrilir. Məsələn, Xaçmazın Hacı İsa Oba və Qımılqışlaq kəndlərində olduğu kimi. Su bu kəndləri birləşdirən yeganə tuneli keçilməz edib. Həm məktəblilər, həm də yerli sakinlər sürətli avtomobil yolunun üzərindən keçməyə məcburdur. İnşası davam etdirilən yolun digər tunellərində də vəziyyət ürək açan deyil. Hələ bu yaxşıdır. Bir günə yağan yağış deyib, bu günə qoyub. İndi bundan sonra yağan yağış yuxarı, göründü, buranın nəticəsində var. Yarıya kimi su. Bura el arasında İpək yolu deyilən Bakı-Quba Rusiya Federasiyası ilə dövlət sərhədi avtomobil yolunun Xaçmaz rayonu ərazisinə keçən hissəsidir. Bu yolun hərəkət hissəsində tez-tez beton maneələri aşaraq keçən məktəbliləri görmək mümkündür. Onlar Qımılqışlaq, Hacı İsa Oba kəndləri ərazisində yaşayan sakinlərdir. Həyatlarını təhlükəyə atmalarına səbəb isə ərazidəki yeganə yeraltı keçidin su ilə dolmasıdır. Bu körpü bizim kənd cəmaatımızın həm sahəsinə, həm qonşu kəndə gedən yoldur. Həm də qonşu kənddən bura məktəbə uşaqlar gəlir, dərsə gedirlər Qımıl kənd məktəbinə. Tunelin altı sudur deyə biz buradan keçə bilmirik, ayaqqabılarımız islanırıq da. Onun üçün təhlükəlidir deyə üstdən keçirik qorxa-qorxa. Hava yağışlı olanda belə su olur buralar. İndi qışın məktəbə gələndə çətinlik çəkilir. Buralar dolur, keçə bilmirik. Yuxarılarına keçəcək yenə. Üstündən keçmək də təhlükəlidir, maşınla vurur adamı, bu yaxınlıqlarda bir uşağı vurublar burada. Günəşlidir hava biraz, ona görə tunel altı qurmayıb, günəşlidir onda. Bugünün qışı da var, qışda daha da soğuk olur. Nə bir maraqlanan var, nə bir baxan var, məktəb uşaqlarıdır, elə orada deyənov ki, ancaq bu uşaqları yəni görəndə ki, keçdik buradan ki, təhlükəlidir, maşın vura bilər. Balaca-balaca uşaqlardır, indi özümüz də görbəli verib, yaxınlarda burada qonşunun uşağını da vurulması. Avtomobil yolunun Ağa Rəhimoba kəndi ərazisindən keçən hissəsindəki yeganə tuneldə vəziyyət daha ağırdır. Tuneldə yığılan su həm sakinlərin, həm də avtomobillərin hərəkətinə çətinlik yaradır. Avtomobil yolları Dövlət Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Anar Nəcəfli məsələyə belə münasibət bildirdi. Yol hələ təhvil verilməyib, yolun tikintisinin yekunlaşmasından sonra təhvil prosesində bütün nüanslara diqqət yetiriləcək. Hər hansı bir problem müşahidə olunarsa, Podras şirkət tərəfindən aradan qaldırılması istiqamətində sifarişçi olaraq agentimiz tərəfindən göstərişlər veriləcək. Qeyd edək ki, Bakı-Quba Rusiya Federasiyası ilə dövlət sərhədi yeni avtomobil yolu Şimal-Cənub Beynəlxalq Nəqliyyat Dəhlizinin tərkib hissəsidir. Yolun 2022-ci ilin may ayına qədər istifadəyə verilməsi nəzərdə tutulub. Cəfər Talıb, Sərxan Mirzəyev, Mahmud Rövşənoğlu, ATV Xəbər, Xaçmaz.